Gördüğü azabı zat suyun altında nefes almak için zatdı. Ha bu şeyler koy söz ağız oza ayt eliyken. Habibi kal andiro kandala hori kasi. Yüreğimiz ayağımızın altına düştü. Gedirik gelini getirmeye. Dünyanın 7 möcüzəsindən biri. Papirusun zadı həblə götürülür. Qaşaq qaçaq çıqqılı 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 doğranır. Bu gördüyünüz əsər o vaxtın pornoydu, saunasıdır. Vanların içində çimillər bir əskikdir. Yəqin o da indi porno şeyə buxara zada girib də. Bizim gedəcəm Ərəbistan tərəfə. Götü oyna, oğlansan, götü. Mən həqiqətən çox pis oluram. Ürəyim artıq döyünmür. Ya çox zəif döyünür. Bacarmıram həqiqətən. Görüm alınacaqmı? Sona qədər getmir. Hər vaxtınız xeyir dəyərli izləyicilər. Yolumuz Misrədir. Gedirik mumyalardan söhbət eləməyə. Dimağ Misrə gedən təyyarədə həblə yımaqlar verirlər. Su və çörək arası pendir zat. Dadı pis deyil, yola vermək olar. Sonra sevindik ki, başqa yeyişmaqlar gətirirlər, amma pulla imiş. Biz öyrəşmişik pulsuz şey. Azalın qədrini burada bilərsən, ma. Sevinmişdim, ya. Bayaqdan biz də həvəslə gözləyirik ki, pulqudan sonra gəlir, da futar oylar gəlir. Yoxsa yaxınlaşıblar ki, vandollar. Bu söhbətdən ücə Misirə getdiğimiz hiss olunur. Yatıf durub, gəlif çatdıq Misirin kurort şəhər olan Şarm Şeyxə. Balaca da sağ olsun, yol boyu konsert verdi. Girdox Misir aeroportuna. Bu da Joystur, bizim Misirdə qarşılayan tur şirkəti. Xamlığımızdan istifadə edib, 7 dollar olub içində 20 GB olan interneti bizə 10 dollara itələdilər. Halbuki burada aeroportun çıxışında 7 dollardır. Sumkalarımızı tullayıb aparat. Sən də sumkanı çıxıb elə. Görmürsən? Aparat da verveşimizi tullayıb elə. Niyə də məhz biz? Xoş gəlibsiz Misirə. Gəlin xala qucaqlasın. Bu da sən pul xırdalamaq üçün də, hə? Insert the card. Nə oldu? Getdim. Təsəvvür et, içəridən səs gəlir ki, atdım. Arxasından çıxmaz ona əmin ol. Aparat pulumuzu Misir funtuna çevirdi və gəlib oturduq otelə gedən tur avtobusumuza. Yeri gəlmişkən 100 dollar 2400 Misir funtu elədi. Varı yox, varı. Просто как приедем в ваш отель, никогда не надо стесняться, вы же туристы. Общим, sizi sevindirəcək, əyləndirəcək zat deyib, gətirdilər bizi qalacağımız otelə. Hələ ki burada sürünürük, registrasiya olun, nə bilim, nağar, turmur. Bayaqdan da sülənirik burada hələ ki o yana bu yana. 5 saat nə bilim adımız çıxmır, sifarişlərimiz çıxmır. Tez Bravo Travel-ə zəng vurduq. Hər şey bir axar. Yenə Bravo Travel, yenə sağ olsunlar. Həqiqətən ümumiyyətlə. Biz özümü tək bura gəlsək, itib qalmışdıq ki, baha qiymətə hər şey. Dəhşət. Ha bu Misirdəkilərin də bütün işi problemdir. Şükür Bravo Travel-ə zəng vurduq, 2 dəqiqə həll elədilər. Çantalarımızı götürdülər, yollandıq otağımıza. Müəllim Azərbaycandan imiş ki. Və deyin də Azərbaycandan imiş. Help you. Deyirəm ver kömək eləyim. Gözüm su içmir bunu daşımağından. Badi. Ora çatanda sonra 50 manat istəməyəsən. Mən nə ona gördüyüm. Haralısınız? Mən Laçından. Hə, Qubaqdan am məndə. Əsl Qubaqlıdan. Hə. Fəndəkdən. Misirdə də gəlib yeri rəvi tapdın ha. Misirdə də gəlib qubaqlıları tapmaq hər adam işi deyil. Bizə dönə-dönə tapşırdılar ki, otağa girəndə baxın, nəsə sınıq olar falan filan, gəlib o dəqiqə deyin. Yoxsa çıxanda sizi cərimə eləyərlər ki, bəs siz sındırmısınız. Ona görə hər şeyə bircə-bircə baxırıq. Bismillah. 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 Ha, təbii ki. Qağış müsəlman olduğumuzu görüb sevindi. Çünki bu otelə müsəlmanlar təsadüf hallarda gəlirlər. Dedi, bir daha dəqiq yoxlayayım. Ar-Rahmanur-Rahim. Maliki yevmiddin Hayril məqdubi aleyhim vələddallin. Aha, uji daha da əmin oldu. This is our rooms. Okay. Mahmuda yaxşı yol. Tez baxırıq, qardaş. Heç bir şey, qırıq bir şey var. Antenalara qədər. Antenalara qədər baxırıq ki, nəsə qırılar zad üstümüzə zadımıza atmasınlar. Tuvalətə zada bax. İşləyir, işləyir. Yəni görünüşünə baxaq sadiq bura. Amma yaxşı da uyutnudur, hə? O, plaj ordaymış, hə? Buradan ləzzəti görsən. Gerkules biraz bağlıb idi desən. Gerkules zad özündən gətirmişəm ki, burada yeməyə ehtiyac olmasın. Ya qardaş, kolbasa gətirmişəm. Mən Gerkulesdə daxil edib gətirmişəm Bakıdan. Yemək baxımından problemimiz olmasın deyə özümüz yığıb gətirmişik. Şarm Şeyx kurort şəhəridir. Mənası Şah körfəzi və ya Şeyxin buxtasıdır.
Suya dalma həvəskarları daima bu şəhərə üz tutur. Bizim qaldığımız abı Regency Plaza oteli də qəşəx bir yerdir. Həblə bağlı bostanlı, ucu bucağı görsənməyən plajı, plajında həblə qaqa saç stilində uzanan yerləri, hələ qumunun təmizliğinə bir baxın. Suyu da ki, billur kimi tərtəmiz. Yuxarıdan baxırsan, dənizin dibi görsənir. Otelin daxilində də akvapark və bir çox baseynlər var. Özdə sadiq fikir ver, bunlarda nə temadırsa, hamısına bax, hamısının sağ əlində elə bir problem var. Deyəsən, qılınc əllərindən düşməyib. Bəlkə döyüşən olublar da. O qanlayıb kimisə. Qanlayıb kimisə. Hələ otelin bir dənə restoranı var. Qaqa İtalyan mətbəxtimiz, nə bilim orada salatlar, suplar, yimaqlar, balıqlar. Gedin, ey ora, oturun, basın yeyini. Yimaqdan sarı bolluqda, özdə yimaqlar otel qiymətinə daxildir. Yəni gündə 3 dəfə pulsuz. Cürbəcür meyvələr, salatlı malatlı, ətli mətli, makaronlu mokaronlu. Yəni deyək, düzülüb. Növbə növ şirniyyatlar. Yəni burada diyetanın başını bıraxırsan. Lazım olanda gəlsən abda makaronundan, ətindən, balığından, istədiyin şeydən bişitdirib, apab yiyisən. Xoş gördük, yaxşı oğlanlara salam olsun. Burada ilk dəfədir, xərçən yeməyə çalışıram. Haradan başlanılacağını bilmirəm. Siftə. Yola çıxırıq ha, məcbur eləm özü. Bir dənə iyi vırır ondan Harun, o necə yiyərsən, ıyda. Bunun burasında toyuğun döşət kimi yeri var, onu ye. Ətdir də ye. Məndə söyləyəm. Heyf deyil dolma, kebab, lülə, antriko, nə bilim, makaron üstü qatıqla. Makaron üstündə xərçək nədir? Yemağımızı yedox dənizin sahilində gəzərkən abı qaqaşlara rast gəldox. Dedilər, gəlin sizə bir dalğıcı təşkil eləyək. Gəldik bura, qızışdıq ki, suyun altına girəyik. Daha evin yox idi bizim turlarda. Beynimizə düşdü. Biraz da belə ağladıq elədiyim məşhur YouTube eləyik. Mən üzə bilmirəm, amma qardaşlar deyiblər, gəl, gəl, gəl. İnşallah pul xətinə gəl, gəl deməzlər, batıb qalmaram orada. Başa düşdü bunu. Opşum YouTube zat dedox, sağ olsunlar, yaxşı skit qələdilər. Maşına minib, gəldox üzəcağımız məkana, üzə bilənlər kimi. Gəldox abudaydan yana, ölümümüzdə zada qol çəkib, keçdox əhtacın istifadə qaydaları ilə tanış olmağa. Gördoğaz abuzat suyun altında nəfəs almaq üçün zaddır. Ha bu şeylər qoy söz ağzoza əyit eləyəcən. Sonra da dodağozu eləyə söz. Aparatdan ətişirik də bizlərdən. Mən onu sanmıyordum. Birdən ağzoza suz at qaçsa, ha bu knopkanı basır söz. Suyu çıxarmaq üçün. Maskan taxanda hırtırlamayın ki, su altdan girib gəbərməyə söz. Əgər girsə həmlə eləyin. Qulağından hava çıxar. Suyun altında əlləroz istifadə eləməyin. Ayaqlaroz bəsdir. Suyun altında danışa bilmədiyimiz üçün hərəkətlərlə bir-birimizə siqnal ötürürük. Bizdə söyüşdür. So okay. So xarəşo. Yəni hər şey zordur, qaqa, yaxşıyam. Bu isə qaqa, tıncıxıram, problemim var deməkdir. Çox oldu elə bir söhbətdə. Mən qorxurdum, gəlmək istəmirdim. Sadiq üzə gördü, söhbətlər çoxdur, onun da gözünə qorxu düşüb. Gücün çatacaq, gör. Üzüb gedəcəm Ərəbistan tərəfə. Üzüb zad eləyəmirəm, mənə həyəcan basıb ki, ay qaqaş, mən nağarcam. Dəfələrlə fikrimi dəyişdirsəm də instruktorumuz dedi, narahat olma, ay qaqa, mən nıxdı. Elə əlimdən zaddan tutub, başladı üzdürməğa. Subhanallah, bu gözəlliklər ilk dəfə idi ki, bu qədər yaxından görürdüm. Duyğular sadəcə möhtəşəm idi. Harun necə şeydi? Möhtəşəm idi sadəcə olaraq. Çox sağ olsun, müəllim. Həqiqətən mükəmməl bir zövq verdi. Təşəkkür edirəm. Bəlkə də siz olmasaydınız, biz bu riskə getməzdik. Qapurlar işte. Akula. Mən qorxusur ki, güya akula gəlir. Həyatımda bu cür rəzət almamışdım. İnan, bu cür qorxumla, dəstəklə belə
gedə bildimsə hər biriniz eləyə bilərsiniz bu. Ayaqqabı çıxdı ayağımdan. Bir dən panika düşdüm. Dedim bir ayağı necə üzəcəm? Ayaqqabın güc balayına keçirəcəm ayağıma. Deyirəm hər şey yaxşıdır. Yo, nasıl olsa? Həyatımda bir ilk yeni yaşadım. Su altını düzərək sadəcə super idi. Demək Ceyrov indi çağırıblar ki, bu ilk turumuzdur yeri gəlmişkən. Krokodil şov yaparıq, krokodil şov. Yedək, yəqin ki, krokodillər zadı yemliyəsi yiyordu. Qardaşımız buradadır, gəlib. Gedir indi krokodil şovya. Proqramda bu olacaq. Şəkidəki dəvələr kimi iqruşka olsa heç nə. Gedirik, inşallah bizi krokodillərə yemələməzlər. Heç zad axşam-axşam görək abı krokodil şov nədir biz aparırlar. Ava! Cırocadı ilə şov. Heç zad girdox görək abralarda nə var nə yox. Dəyərli izləyicilər, krokodil şov bu idi. Baxdıq, çıxdıq, getdik zəni. Bu krokodil əslində bu məkanda yaşayıb ölmüş krokodildir və mumyalayıblar. Siz düşünün ki, bu boyda krokodildən sağ çıxmaq olar. Yəni, bu mumyada əsl bu ölçüdə olub. Qorxdum eləməyək ki, əsl. İlk dəfə də hab boyda yaxından timsah görəm. Qram hərəkət eləmirlər, elə bir ölüflər. Nə oldu bə? Tərpənmir ya, mən bayaqdan maket bilirdim ya bunu. Əslində buralar adamdan dolu olur. Prosta biz sezonda gəlməmişox ki, adam zad az olsun. İndi cəmi 4 nəfəroq. Bir də musiqi yandırıb baş beynimizi aparmasaydılar yaxşı olardı. Oşum oturduq, şöyə nə baş verim. Kutuda, kutuda nəsə gətirirlər. Yevşmək olacaq 100%. İlan imiş, qaqaş ailəsini qoyub qaçdı. Abi, qaqaş özü də tutan bura deyən gör. Qaqaş başını o yana bu yana eləyib, ilanı konkret yatızdırdı. Nəsə ilanla zatla öpüşürlər deyəsən şəxsi münasibətlər var, ona görə dəymir. Bir az imiş, kimələ birini də çıxardıb qoydu. Harun da təsirə düşüb. Harun! Başın yeliyə-yeliyə ilanı paketlədi qoydu qırağa. Aya, qorxmayın, gəlin. İlandır bəzi gəlinlər kimi. Yo, Ay, qorxma, axır əvvəl öləşsən. Kobraya yem olmaq üçün gəlməmiş. Gördü ki, bizdən səhniyə çıxan olmaz, ilanını ağzına alıb çıxıb getdi. Qaqa, o mahnını söndürə bilərsiniz, baş beynimiz getdi. İlan teması qutardı, indi də od oynadanlar çıxdılar. Həri vəhşi! Bir sənə nə kabab şirəm, qaqaş? Mangal adam deyə. Qəşət bankalıya da bilərlər, bu adamı. Bir dənə banka qoyanlar, Harun. Səni Sadiqin toyuna gətirəcəm. Qaqa, biraz yavaş yandırıb eləyər sizi. Ha, nə var rə bu? Neyinir ha bunu? Əla, əla, qoltuq altı tüklər getdi. Şo, baxın. Epilasiya. Təbii epilasiya. Yox, qaqa, elə şey eləmə. Götü oyna, oğlansan, götü. Duxun var, götür oyna. O da oynadanmasam da, mənə də öz bacarıqlarım var. İslam işıqı ilə. Həri Harun, Əhsən Harun, sağ ol Harun. Oba. Və sonunda krokodil şov başladı. Bu qaqaş körpəlikdən böyütdüyü krokodillərlə oynayacaq. Təbii ki, son oyunu olmaması üçün də dua eləyir. Gəlin, əlləşdirin. Baxın, krokodili belə çımaylayırlar, baxın. Hörmətdən salıb krokodili. Üstümüz başımız soğudu. Ooo, ağzının sürətini gördün onu. Sinində krokodilləri uşaqlıqdan, yəni özləri böyüdürlər, yedizdirirlər, hər cür şərait qurublar. Biz normal baxmırıq bu kimi şeylərə də biz... Şimdi yetmə. Krokodilimə də sənin, timsahıma da. Ərazidən oğlan var, həbl eləsin. Ooo. Qorxmayın, uzaq başı, əl-ozdan olasız olsun. Qardaş, o niyə elə? Eləmə, qardaş, eləmə. Ürəyimiz ayağımızın altına düşdü. No.
Adı Rina'dır. Rina mənim ən yaxın dostumdur, amma arada bir. Rana olar, Rina yox. Rana, dişdə onun qulağından. Rana, əmi sənə maçı versə olar? Aha. Oo. Ürəyim düşdü harun mənim. Sən özün yetirirsən, yaxşı. Eləmə, aç, eləmə. Bir. Şükür, bu gün də sağ çıxdıq. Oo. Wow. Wow. Burada deyərləri əlimi mədəbə kimi soxaraq. Obşu mənə çağırdı ki, gəl krokodilin yanında otur səni çəkim. Rəna, bu Rəna idi da. Sevgilisinin adı olar, çəkərsən dişləyərsən. Çox Rəna demə. Xoçuş. Yəni xoç. Oy! Hop. Nə oldu? Nə oldu? Və hal-hazırda, yəni krokodillərlə şəkil çəkdirdik və aydın oldu ki, sən demə $10 belimə yükləyiblər. Axı mənə demişdilər, Misirdə lazım deyil, dimağı öyrən. Hər şey əl vurmamaq görsən, nə yaxşı idi, pulun çıxmır. Düşmüşdən qabağa. Cirozedil şovdan çıxıb didox bir markedə geyək, amma market bağlı idi, bizim üçün xüsusi açıldı. Maraqlısı budur ki, Misirdə 8-dən 9-dan sonra marketlərin işləməsi qadağandır. Ərzaqı bizə elə qorxa-qorxa satdılar ki, elə bil, narkotik alışverişi zad eləyirik. Özdə marketlərində heç bir məhsulun qiyməti yazılmır. Gecə saat 1-dir, Qahirəyə piramidalara gedirik. Ətrimizdən də vurduq ki, avtobusda cəmat iyimizdən boğulmasın. Getdik. Nəzəroza çatdırım ki, Şarm Əş-Şeyxə gəlib. Qahirəyə piramidalara da getmək istəyirsə olsa, Misir aeroportuna girən kimi sol tərəfdə $25 viza almalısı olsun. Yoxsa piramidalara giyə bilməzsə olsun. Bu Şaba qaqaş da bizim bələdçimizdir, Misiri bizi bu gəzdirəcək. Axşam saat 1-də yola düşüb, 8-10 saatlıq ağır, yorğun bir yoldan sonra gəlib Qahirəyə çatdıq. Qahirə Misirin paytaxtı və Afrikadan böyük şəhərlərdən biridir. Misirdə orta təbəqə yoxdur, ya yaşayırsan, ya da sürünürsən. Həm milyonçular, həm də dilənçilər şəhəri. Qahirə dünyanın ən 4 qədim şəhərindən biridir. İlk olaraq gəldik dünyanın ən böyük muzeylərindən birinə. Palet eləmədən çəkməliyik, heç nə icazə yoxdur burada. Çəkiş edirsənsə digər $10 pul ödəyin, nə falan, ödəməyin. Lev bizim kimi. İndi sələ bilmək olmaz, çıxanda cibimizdən alacaqlar yoxsa. Yaxşı işte, palet eləmək. Söndür, gəlir. Muzeyin ağzında yox, kamera ilə palet eləmədən içəri girməyə çalışırıq. Və nəhayət girdik, inşallah ki, əlimizdən tutub kameralarımızı almazlar. Misir muzeyi o qədər böyükdür ki, bura tam bir gün belə bəs eləməz. Amma bizə verilən yarım saat 40 dəqiqə ərzində sizə bir iki şeylər göstərməyə çalışacağam. Amma nəzər alın ki, təsviri mənasını. Yəni həqiqətə əks etdirməyə bilər. Çömelmiş bir kral heykəli. Ay qəlləmə, üzr istəyirox. Dilxorçuluqdan başını itirmiş adam. Qəbirləri kansaneri, kansanesiz, VIP bölünür də növlərə. Bu ortadır, orta lüksdür. İsmail, oyan. Şalvarından piramida asan qaqaş. Yəqin ki, o vaxtın dəb olub. O da yəqin vannazad olub da, uşaqları qoyub yanınıza da yumaq. Əlində gül çiçək tutan o vaxtın romantik oğlanı. Dumba bir misirli. Boy, bu kimdir? Elə buna. O vaxtın stilli uşaqları. Ay pipi qan xoruz əsəri. Bu o, Friday filmindəki Jason'dır deyəsən. Qablardır bu. Üst qutuları da, tabutlarını. Yəqin imkanlı adamları ver bastırılmışlar da. Kabı da kasıb olub kimsə. Şəkilini vurmayıblar. Biz özü buna gedirik, bizdə də ki, məzarlarda çəkib edirlər. Qayıdırıq deyəsən. Harun yerləşər amma içinə. Yerləşər, hə? Ona da, o vaxtı da smaylik var imiş. Gülürük. Güldürəcəklər. Vəziyyətin yaxşıdır. Kral Amonopis, arvadı və qızı. Qıçın boyda uşaq bahabı yerdə deyirlər. Çox güman Misir vətəndaşlığını qəbul edən yad planetlilər. Sanki liposaksiya əməliyyatı keçirmiş bir firon. Trenajorda boyun əzələlərinə diqqət etməyən bir şəxs. Nefertitinin təpəsi. Külü qoyum sənin təpəvə əsəri. Sanki ailə baskısı ilə zorla evləndirilmiş iki şəxs.
Holların acığına xoşvaq bir cütlük. Bəlkə də qədim Misirdə hablar kuryer idi. Çünki bolt işçisinə oxşayır. Habı Tutankhamonun qızıl taxtıdır. Taxtın qızıldan da olsa, oturduğun yenə də nəysə. Bu da yəqin Tutankhamonun sürməli küçüyüdür, Doberman. Bu əsəri də Sadiq müəllim öz dünya görüşü ilə dəyərləndirəcək. Bu gördüyünüz əsər o vaxtın parnoydu, saunasıdır. Vanların içində çimillər bir əskikdir. Yəqin o da indi Buxara zada girib də. Duşavaya zada girib. O vaxtın Range Roveri. Əgər səhv etmirəmsə, bu o şərəfsiz ikinci Ramzesin mumiyasıdır. Amma tam dəqiq seçənmədim. İndi giracağımız yerdə qəti çəkiliş etmək, kamera çıxarmaq olmaz. Çünki burada çox dəyərli əşyalar, Tutankhamonun qızıl ölüm maskası filan var. Amma mən yenə də cibimdə zatda saxlayıb kameranı böyük risk elədim. Budur Tutankhamonun məşhur qızıl maskası. Habdakı qızıl tabutu. Söylədiyim kimi vaxt məhdudiyyətimiz var deyə artıq getməliyik. Əks halda dediyim kimi bura tam baxmaq üçün tam bir gün belə azlıq eləyər. Dəyərli izləyicilər, sizlərə görə kameramı təhlükəyə ata-ata, kameramın əlimdən alınması təhlükəsini göz alıb nəhayət ki, bir kişiyə çatdırdıq. Mühafizənin yanından keçirsən, indi dəqiqə alacaq. Nəsə, indi də qoyum, qoyum, avtobusa gedim də. Muzeydən çıxıb, üz tutduq Nil çayına. Bu gəmi idi. Mən 3 mərtəbəli bir şey gözləyirdim. Daha lüks gözləyirdim. Allah baş görə, keç. Titanik gətirəsiydilər sənə. Nil gəzintisindən çıxıb gəldik qədim Misir kağızı papiruslə tanış olmağa. Papirusun zadı həbilə götürülür, qaşaq-qaşaq çıqqılı-çıqqılı doğranır, bir neçə gün suda saxlanılır deyilə həbilə şeylər alınır. Sonra da həbilə horizontal-horizontal yığılır, pres deyib əncəri çıxarılır və həbilə şey alınır. Sonra da təbii ki, üstünə həbilə şəkildən zaddan çəkib, sırıyırlar turistlərə geyir. Görün işıq sönəndə nətə olur? Gör dost, nə qaşaqda ha? Helə bir lampədədə işıq yanır. Özdə götürün əmlə buruf zad eləyim, bir dənə baxın. Əzi yüzü eləyirox, şap, kəla kimi. Heç zad olmayıb. Laf çıqqan suya batırsanız da, əl oz vurub baxırsanız ki, heç zad olmayıb. Çox sırtıq kağızdır. Abı da Tutankhamon öz arvadı Anaxamonla oturub, dəmə qoyurlar. Anaxamon qabağında çömələyib, çünki kişisinə hörmət eləyir. Özdə fikir verin, ona ox verir ki, qabağında ördəklər var. O vursun, deyə bilərsiniz ki, niyə ördək, qaşqaldaq yox? Çünki qədim Misirdə ördəklər problem sayılırdı. Arvada da ona kömək eləyir ki, öz problemlərindən qurtulsun. Yəni, cici şeylər, əsas bu şəkillərə adozu yazsınlar, sonra da sizdən dollarları qoparsınlar. Kaş elə ördək vurmaqla problemləri həll eləmək olsaydı. Qaqaş elə ha ki, bizə nəsə satmağa çalışdı, təbii ki, biz də heç sad almadıq, çıxıb getdik. 15 dollaradır, mənim nəyəmə lazımdır? Gəla, eynisi bizim otelin yanındakı mağazada 5 dollaradır. Papirus muzeyini də yola verdikdən sonra şükür yönəldik piramidalara tərəf. Yeri gəlmişkən Misirdə mənim ən çox görmək istədiyim, yaxından tamaşa eləmək istədiyim şey piramidalar idi. Qrup rəhbərimiz deyir ki, habıda xüsusi bədəvlər işləyir ki, deyirlər ki, ver telefonu sənə çəkim, sonra da onlara dollar vermadıqca telefonu qaytarmalılar. Və yaxud mütləq sənə zorla nəsə satmaq istəyirlər. Bir də gördüm, başa aşağı atdılar, nə qəşaq yaraşır, davay 5 dollar. Ümumiyyətlə, bu Misirdə sizə kimsə nəsə dedisə, istəmirəm, lazım deyil, dimağı öyrənməlisə olsun. Uzun sözün qısası deyir ki, aldanmayın. Hətta biz burada bu şeylərə o qədər rast gəldik ki, videonun adını 1 dollar da qoymaq istəyirdik. Qrup rəhbərimiz gətirib bizi suvenir satanın yanına. Bunların da deyəsən birlikdə işlədiyi adamlar var. Yəqin ki, turist gətirib faiz alırlar. Baxın, çox keyfiyyətli mallar, oy! Nətər keyfiyyətli də, düşən kimi başı qovdu. $5. Çox keyfiyyətli mal idi. Özü də torpağa düşən kimi qırıldı, daş da deyildi ki. Gəlin görək, gəlin görək. Minin ata dəviyyət gedin sülənin. Sadık min. Nətər minim, ya, çıxar gedər. Həmişə test davoy sənsən də bilirsən, sənə minci qabağı verir. Çıx, hə? No problems. Ağırıq olma, çıx. Gələr, xar. Çıx görüm. At kimi sən, hə? Misir piramidaları və yaxud ehramlarının hər birisi 20 ton ağırlığında olan qaya parçalarından hazırlanıb. Habı parçaların da hazırlandığı yerlər piramidalardan 200 kilometr uzaqlıqda olub.
200 kilometr nə tər sürüyüb gətiriblər onları, ən doğrusu Allah bilir. Dünyanın 82 7 möcüzəsindən biri. Mən qalası olsa dünyada 7 möcüzə yox, bir çox möcüzə var. Ancaq çox gözəl görsənir. Yaxından gəlib görməyə həqiqətən dəyər. Habı Xeops piramidasıdır. Ən böyük piramida. Ümumi kütləsi 5,9 milyon tondur. Maraqlıdır ki, piramidadakı kameralara ət parçası qoysanız, mayələri quruyar, ancaq çürüməz. Həmçinin piramidanın içindəki bəzi otaqlarda setin işləməməsi, siqnalın itməsi də müəmmalıdır. Habı da məşhur burunsuz Sphinx. Qədim Misir mifologiyasına görə qoruyucu tanrı sayılır. Firon piramidalarının qoruyucusu. Öz burnunu qoruyamayıb, piramidalar nə tər qorusun. Möcüzə bunlar deyə, baxın, bunlar bu dəvələr. Yuxarıda bir yazı çıxacaq, bu dəvələr haqqında hazırladığım videoya girib baxa bilərsiniz. Bir daha bizi bura göndərən turizm şirkəti Bravo Travel'a təşəkkürümü bildirirəm. Ümumiyyətlə çalışın, bizim kimi bura gələndə Bravo kimi professional şirkətə müraciət edin. Çünki həqiqətən hər şey çox yüksək səviyyədə təşkil etmişdilər. Burada daha nə problem olursa, burada öz millətinin yəni etdiyi şeylərdir. Bugün gedirik Extreme Safari'ya. Gedək görək oralar necədir. Mən piramida turumuzda çox yorulduq, çox. Yol yordu adamı. 10 saat getmə, 7 saat qayıtma falan həqiqətən dəhşət adam yorğun olur. İnsan pozitivliyi itirir yolda. Çox maraqlı oldu ki, bunların avtobusları hər polis görəndə özləri saxlayıb nəsə sənəd yoxlatdırırlar. Hər polis görəndə də yəni. Uzun və yorğun Qahirə səfərimizdən sonra yenidən Şarmaşeyxə qayıdıb safari turuna yollanmağımız biraz bizim könlümüzə açdı. Güyax görək nə qar çox. Evet. Ceyranlara bakın, ceyranlara. Ağabızı giyindirirler. Çok cool görsənir de sen deyim. Karın. Demmem bu sebep falan. Hop şimdi ağırlı ağırlı çürük, ağırlı olun, hürmetli olun. Gelirik gelini getirmeye. Gelin get diye gelirik. Onun təkərinə bax, əyri gedir. Qabaqdakı təkəri elə var, ləngər vurur. Vay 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 vay. Bundan var vay vay qardaş. Saat biraz yavaş gözlə. Vay vay vay. Ha, gözüm tutuldu. Yollar nə gündə dəm rəm. Mən görmürəm qardaş, biraz yavaş. Üzümdə də görmürəm. Düzəldim gözdə. Kaska düşür başımdan. Bu ekstrem safari bələdçimiz gəlib çatıb ki, ay bala, nə qarsan sən? Telefonu o düşürmüsən yolda. Digələ, götür Android düz əməlli yerə qoy, yaxşı? Azərbaycan! Bilmir, heç nə deyir. Ağzım qum olub, qum. Az danış da, olacaq da ağzım açıb gedirsən. Açmışam, ha. Bədəvilərin qaldığı yerə çatırıq az qalıb. Bədəvilər, yəni səhrə həyatı yaşayan, yavaş-yavaş. Səhrə həyatı yaşayan yəni ancaq səhrədə qalırlar insanlar. Bir dənə yataq, bir dənə yer, yəni belə ticarətlə falan məşğul olur. Köçəri səhrə həyatı. Kəkotdan zaddan satıb yola verirlər həyatı. Gördüyünüz kimi bu yerlərdə falan bəzən bədəvilər qalır. Belə dağınıq yerlərdə. Yəni gördüyünüz kimi elə bir dənə üstünə ondan bundan atırlar, samandan falan yaşayırlar. Və yaxud da belə çadırlar falan qururlar. Belə yerlərdə yaşayırlar. Və bu insanlar vergilərdən, nə bilim, yer haqqı verməkdən, işıq pulu, su pulu, belə şeylərdən hamısından uzaqdırlar. Və dövlət bunlardan heç nə tələb eləmir ümumiyyətdə. Hə, doğrudan. Heç bir şey. Hə, nə yaxşı, bəşə bədəvlərlə yaşayırlar. Tuvaletlərinə fikir verir özlə bulaq, balaca. Ne bilsi? Hello! Davay, davay. Aha, birinci astanovkamızı satdıq. Adnaliniya. Okey, Adnaliniya, sağ tərəfdə saxlasın. Bir cərgə dayanın deyir, mən də deyirəm sağ tərəf. Ay, qanağasız. Be, əsə deyildi axı, habda dayanın da. Hə, arxaya necə gedir ki bu? Zadnikcə. Ədədi işgörüm. Zadnikcə. Ədədi işgörüm də. Əsəbləşmə qədər, əsəbləşmə. Bütün cəmaatı əsəbləşdirdin. Ədəşdir ki. O dedi də bizə, biz nə yiyək? O demədi, adına liniya deyirdi o da. Mən sən çaşdırdım. Selamun aleykum. Gözüm çıxdı ya. Bu ilk dayanacağımızda gəlmişox bədəvlərin, necə deyərlər, istirahət mərkəzinə. Sadiq, otur.
Deməli gəlib çatdıq. Gördüyünüz kimi baxın belə çadırlarda falan qalırlar. Burada çay pulsuzdur amma digər şeylər yəni pullandır. Ayaqqabı ilə azadla görürsüz də yəni elə belə promoyla gəlirlər, otururlar, eləyirlər yəni tozda tozanaqda. Belə bir çay da gətirdilər gördüyünüz kimi. Paylayırlar. Çayın qoxusu başqadır. Mən də özə balaca bir şeydir amma mənim də xoşuma gəldi. Çox təmiz qoxusu var. Dəhşət miçəyi çoxdur burada. Səhradır da, nə gözləyirsən? Əqrəblər olmasa bizə. Spasibə bə. Harada getdim, nəsə salmalıyam da. Bu da yeni kameramın rezini salmış. Çaylar ama çox tatlıdır. Şirindir, həm də acıdır, qəribədir. Bismillah. Burada şirindir. İnşallah nəsə sinə bizi bu hüş edəcək şeylər atmazlar. What's your name? Name? Əhməd. Əhməd. Zeyddən ötürü darıxdım. Free? Da, free olar, bizdə free-yə problem yoxdur. Harun, sən konkret oxşuyursan ha buranın cəmatına. Papaqda, saxta, saqqalda. Hə, burdan ucə bir istansiyada dəvə ilə gecəyəcək. Özdə ilk dəfə minoğa dəviyə. Bismillah. Okey? Okey, bismillah. Oh! Oh! Harun, çətindir ya. Okey? Adam yıxılacağını düşünür. Necə yapışıram, Murat? Murat? Oh! Bu! Sadiq, nə dərdir vəziyyət? Çətindir. Hə, yıxılacağımı hiss elə. Narahat olma, narahat olma. Özünü sərbəst bırax, Sadiq. Mənim dəvəm sağ sol gedir, elə bir. Qardaş, bununla nətər müharibəyə gediblər, dəvə ilə, qılıncla, zatla. Əməlli başda hündürlük var, ha? Hə, üstündən düşmək olmurmuş bunun. Subhanallah. Bu kameraya çəkən qaqaçlıq qəşək axırda bizə dollarlardan yüklədi. Davay qaqa, qaz ver, qaz. Qorxuram, qaz veriləsi deyil bu. Mən atın üstündə çıxanda şah vaxtarım, qorxan adam olmuşam. Dəvə üstündə balaca yerdən tuta-tuta. Özdə maksimal sürət bunlarda 60-da, ha? Hə, kvadrasikldan da bərkdir. Normal adam. Da, super. Super. Harun, verdi işte hər şey, inan mənə. Hə, əlbət. Arxadan tutma, üçü qabaqdan tut, öyrəşəsən kəllən. Aysa. Gözəl deyə, gözəl, maşallah. Tüpürürdü özü bə. Üzümə tüpürməyəsən, ha? Baxıra, sifət bə, xoş gəlmirsən, lan. Bir dənə düşməyə narahat ol, hop. Burada yıxılmaram. Xaraşı. Harun. Ha? Abdullah Harun. Süper, elhamdülillah. Elhamdülillah. Süper. Düşəndə adam qalxandan daha çox narahat olur. Narahat. Üzü aşağı gedirsən, Harun belə, riski də belə eləyir. Gəldi, indi bizi gətirdilər belə bir yerə, dəvədən sonra yemək yeməyə. Gələ nə verirlər, kabablar Bismillah. Hara gəlsən pişiklər də gəlib tapır ha. Gəlib tanıyır da, bilir ki, pişikləri sevirəm, promo mənim yanım. Lazım olsa başqalarının yanına gedər də. Ha burada biraz bədəvinski yımaqlardan zatdan yığdıq. Lavaş, düyü, süzmə, müzmə Allah verəndən. Elə bir toya gəlmiş. Kameraman da düşüb dalmış ona bir dənə. Elə toy təcrübəsi deyir. Спасибо, брат, спасибо. Yeri gəlmişkən bu yemaqlar zat hamısı turun daxilindədir. Yeməyimizi yedik və belə möhtəşəm bir mənzərə var aşağıdan yuxarıya. Bu gördüyünüz bütün mənzərələrlə dəvə sürürsən, sonra kvadrasikldir, maşınlardır. Üzü geri qayıdanda bagi ilə qayıdırıq. Bunu da bir sift eləyək. Qayıdırıq üzü geri. Növbəti mənzaralar davam eləyir. İstəyə bax. Ör parzığı. Getdi yeyinə Göz gözü görmür, maşınların tüsü vururuz bizə. Tozu. Kanalımıza abunə olun ki, daha yaxşı yerlərə gedək. Şirlərin belində gedək, şirəkçər. Çevrilir də maşın burada da. Sürənisən ha, sürürsən. Driftiyor sahibi. Əsr Toyota Prius'un yollarıdır. Bir dənə Uber yüklədin, qaqa işlədin, şu. Sonra pulum var. Həbibi qal əndirə, qandələ hori qasi. Əhəyyəndə əli qoy, həndələ qal telefosi. Farsaş. Bu neydi? Gələ bu da sən farsaş. Qaz, qaz. Qaz, qaz, qaz. Qaz niyə tor? Qazımız qırıldı. Yaxşı tormuzumuz qırılmayıb. Çox farmazonluq eləyəndə belə olur. Hara getdin sındırmalısan da? Muzeyə girirsən, dağıdırsan.
Bağ yeminirsən, dağıdırsan. Qaqaş, kvadrasikl sürəcək, başqa yol yox. Ovşum, qaz zat qırıldı, yenə kvadrasikl ilə davam etmək məcburiyyətində qaldıq. Oba, bəh gedir ha, özləri ki veriblər, nə tər gedir? Özün maşını verib bizə, güllə kimi gedir. Maşın yox, kvadrasikl. Qaqa, hər rəysədə olmadın. Yaxşı, yaxşı. Bundan daha çox ləzzət edir, rəqi deyirəm. Deyirəm, amma dincəlmədim də, yenə nəyəsə sındırmalısam. Həmən əslində orada farmazonluq elədim. Qaz çox verdim də. Qaz çox verdimə görə pedal çıxdı yerindən. Palit eləməyim prosta. Pedala elə ilə verir, ver qazı. Ola, ola, ola. Ola, ola. Əllə belə. Sadiqin sındırdığı da əli ilə sürür. Gəlmişəm otağına, oyadam səni. Kleopatra, oyadam səni. Şükür sağ salamat, ekstrem safari turumuzu da sonlandırdıq. Hoboyda pul vermişəm, habın çəhmağına bax da, telefonum abından yaxşı çəkir. Gəldiq çatdıq bu səfərimizin, nəinki bu səfərimizin, bugünə qədər olan bütün səfərlərimizin ən çətin, zülümlü anına. Gəlirik Şarm Əş-Şeyxdən 3 saat aralıda yerləşən Sina və yaxud Musa dağına. Gəlib çatdıq, hal-hazırda baxın, qalxacaq yuxarı dağla. Hərəmizə belə bir fanar verdilər. Hər şey yoxlayırlar orada qabaqda. Hələ dağın ətəyindəyik, belə soyuq olacağını belə təsəvvür etməmişdik. Gedirik, belə yollar çox qaranlıq. Papaq da aldım, belə 5 dollara verirdilər. Papağım əslində var idi, yəni belə bilmirdim, belə soyuq olacaq, ona görə götürməmişdim. Gecə saat 12-də qalxırıq dağa, inşallah 3-4 saada çatarıq. Qaranlıq olduğundan belə çox şey görsənmir, amma səhər qaydanda görəcəksiniz. Söndü. Hə, sönəcək də. Bu hələ ki, dağ səfərlərimizin içində ən uzun olacaq, ha? Ha, bu da dəvələr də var. Haradasa 5 kilometr məsafəni 20 dollara qalxsınlar. Qrup rəhbərimiz deyir, hər 150 metr qalxdıqca temperatur 1 dərəcə aşağı düşür. O kişi, biz hindidən donuruq. 1 kilometr keçdik, Sadiq. Həvəslə gəlmişik, sevinə-sevinə ki, 3-4 kilometr gəlmişik, 1 kilometr gəlmişik. Biraz da gözümə tutsam o ışığı, Harun. Özü belə gedəcəm, görməmişim. Təpəyə doğru qalxdıqca belə astanovkalar var. Yorulanlar habı da istirahat edir, ya da ondan bundan alır. Camaat biznes qrup. Camaat qalxdı. Qrupumuz qalxıb. Arxamızda dəvələr gəlir. Yeşiyən quşlar olur. Gözləyirlər ki, öləsən yisinlər sən. Bunlar da arxamızda gəlirlər ki, gözləyirlər ki, yorulaq 20 dollar. Davay, verin qalxsaq. 25, ha. Hələ 2 kilometr hiç qalxmamışıq. Ölürük də. Vay da, subhanallah. Bayna qələt elədim, Sadiq. Yürəyim çıxır. Sadiq, işıq görürəm. Uzaqdan işıq görürəm, Sadiq. Yəni, Sadiq, belimin arxasından su axır da, sinəmdən su. Mən inanmıram ki, burdan sağ salamat biz, yəni xəstələnmədən qayıdaq. Bütün alt paltarım suyun içindədir də, yəni heç hazır deyildik buna. Şarma Şeyx ilə Habran iqlim arasından atla eşşək qədər fərq var. Tuvalet təsəvvürlük balaca bayra getmək 1 dollar, böyük də 5 dollar. Dağa qalxıb qayıdıb evə gedənə qədər özümüzü sıxdıq da. İstəmirəm. Harada da geçsəm pişiklər mənə tapırıq. Masi. 5 dəqiqə dincəldik, yenə bala-bala qalxırıq. Gecə də qalxmaq başqa bir vahiməli, başqa bir ləzzətdir. Gəldik, oturduq növbəti astanovkada, artıq 4 kilometr kimi gəlmişik. Əslində, yüksəliyə çıxanda heç nə yeməməlisiniz də, kurasan qədər yeyirik. 2 dollar çaya verdik. Mən həqiqətən çox pis oluram, ürəyim artıq çox zəif döyünür. Bacarmıram həqiqətən. Görüm, alınacaq mı? Sona qədər getmək. Burada şu dostlaşıbdılar. Çoşmuşuq, yəni belə çətini yaşamamışdım. Sadiq ayağını burxdu, çox pis axsıyır. İnanın ki, heç bir manyaq gəlb bu zülmlərə girməz də gecə vaxtı dağa. Yəni, heç olmasa videolarımıza like eləyib, abunə olmaq. Kanala abunə olun, qardaş. Abunə olmaqla dəyərləndirin. Məcazi mənada deyəcəm, heç bir köpü olub 7 kilometri. Durub Azərbaycandan gəlib, basıb buraları getməz, ancaq tarixçilər də manyaqlar. Kanala abunə olun, ciyərimiz dağılır, xəstələnmək, 100% xəstələnəcəyik aydanda, ölürük. Deyəcəklər ki, nə minnət qoysulub götürüb biz yollamışıq ora ki, gedin çıxır dağa. Yorğunluq, psixoloji o qədər yükləmişik ki, ucə bir-birimizi yeyirik. Danışığımızı da ucə bilmirik. Baxın, görün necə yerlərindən qalxırıq. Həqiqətən zülümdür. Qabaqda insanlar gedir, paraltılarından görürsünüz. Bu zirvəyə çatmadan öncə son dayanacağımızdır.
Bundan sonra haradasa 700 pləkəm var. Ciyər gedib, özgürəm. Həqiqətən. Ayaq topuq əzilib. Yəni, bu bizim bu səfər ən çətin yanı vəziyyətimiz idi. Dərs oldu bizə. Büründüğümüz abi şeylərdə 3 dollar abıdan kiray aldıq. Ha, bu da 5-10 dəqiqə şey dayanacaq, o gec sönüb. Getdi. Get, Sadık, get. Allah şükürlər olsun, son bir neçə yüz pləkən də qalxıb, gəlib zirvəyə çatdıq. Nəhayət gəlib ən uca zirvələrə çatdıq. Çox çətin oldu, amma inşallah buradan gözəl bir şəkildə günəşin doğuşunu izləyəcək. İndi hava da açılandan sonra göstərəcəm sizə necə yollarla gəlmişik. Düşəndə çəkəcəm, qaranlıq idi. Həqiqətən inanın səmiyyətimizə. Vallahi həqiqətən yəni hər insan çıxa biləcəyi bir yer deyil. Çox çətin. Mən həyatımda bu cür çətinliyə əziyyət yaşamamışdım. İlk məndə ilk idi. Vallahi yəni, ilkdir ki, sumka da var idi, ağır idi, ədyalları daşımışam. Düz yeri camat rahat çıxıb düşür o bədəvilər biz göyrəşiblər, amma biz kim gəlirsə bu dayanırlar. Hələ 10 dəqiqə yatdım mən içəridə yorğunluqdan. Mənzərin gözəlliyini görürsünüz də burdan. Möhtəşəmdir. Hələ deyin, inanamıram ki, bu boyda hündürəyə qalxmışıq. Mənzərə baxdı. Günəşin istiliyi yavaş-yavaş çatır. Hə, ləzzətli. Biz hara qalxmışıq? Gecə gəlmişik. Hər addım atıb gələndə deyirdik ki, söz istəmirəm. Hər astanovkalar var da bədəvlərin yerləri. Getmirəm, istəmirəm. Həqiqətən bizim üçün çox böyük bir psixoloji test oldu yanında. Bu günə kimi bu qədər yüksəkliyə çıxmamışdıq. Bunları da oturmağa gətirmişdik və arendiyada hamısı gördüyünüz bu bürünmədən falan baş getdik. Aradan keçəməyəcəm. Gəl, hələ bir yox, ora qədər qalxaq sonra. Sadıq, keçə biləcəm burada? Yox. Gəlir burada. Daşıya yazıq. Sadıq, buranı düşmək çətin olacaq. Hündürük qorxusu burada gələcək, bax. Günümüzə bax, iyə. Saydıq dağların gözəlliyinə baxdı. Of! Ayağımı da əzmişəm, Harun. Addım atamıram. Ehtiyatda ol, Saydıq. Burada bir dənə səhv. Çox, aşağıdasan. Getdin. Ayağım altını görürəm ki, ehtiyatda ol. Ay qaqaş, düş oradan indi yıxılıb. Bundar olasan. Axşam gəldiyimiz yerlərə baxıram. Buranı mən necə qalxmışam. Hələ də çatmır. Götürdüyümüz 3 dollarlıq. Camaat maşını arendiyə götürür, biz yorğanı döşək. Biz necə çıxmışıq buran gecə? Qalxanda əməli başdı, qorxulu da. Qardaş, düşəndə ayağım əsiri mənim. Şükürürsən, hə? Ağrıdan ayağım əsiri. Sən ağrı həm də topuğun yerə dəydi. Orada bəh dəydi gecə, topuğun. Gecə hər təpəyə çıxdıqca, hər işıq gördükcə sevinirdi ki, dincələcəyik deyənib. Oy da, bura baxışam, sıldırım deyə Sadiq. Gecə necə çıxmışıq biz buranı? Elə gecə olduğu üçün görməyib, ürəkli çıxmışıq da. Baxın. Oy da. Sadiq, bir dənə bu sıldırım qayalardan yıxıla bilərsən, qəşək temamız olsun. YouTube başlığa, Sadiq qayadan yıxıldı. Çöşəm qaqa, başım dəyməsə bədənim heç nə olan deyil, yumbalana gedəcəm. O ayı düşürür təpədən aşağı. Topuğum yoxdur yerində. Hər addım atanda elə bir başıma daş vururlar. Mənzərə həqiqətən çox gözəldir. Sadiq bura qalxana qədər rahat ərəmizdən bir 3-4 kilo atmışıq 100%. A 100%. Yəni çünki o qədər mən hələ bədənimin təri soyumayıb. Ev vedrənə stoşuyur. Hələ o əlim bu belimə vururam. Burdan sonra babat xəstələnməsə yaxşı. Yol düzəldiyirə bir arın biraz. Gedək orada monastır var. Orada baxmaq istəyirik. Ancaq 8-də açırlar o yeri. Yekaterina. Sadiq kömək eləyir. Burada deyibləri Harun dağa çıxıb əli boş düşməmək görədir. Yaşlı qadındır da, nəyinəsin? Nəniyə biraz mən kömək elədim, sonra bıraxdım, daha da Sadiq kömək eləyir. Şəmir qorxur. Əslində, hündürlükdən mənim daha çox qorxum var, amma burada nə cübsək, biraz ürəklənmişəm, deyəsən, yavaş-yavaş çıxa-çıxa, amma ekstrem sportları ürəkləyəmirəm. Gedirsən, ağa qaqabı tək qoyub. Qoymuşsan, sizdən farsajı qoşub. Yükləmişsən mənə hamısın, sumqalı. Keçib da, get düş burdan qaç. Gözlə də bir qoyub qaçırsan. Görür, ayağım ikisini də şikəst eləmişəm. Qaqaca öyrəşib olub,
dağlar adamı olmuşam yavaş yavaş. Ayağım burxlandı deyəcəm sənə. Üstümə qışqırır ayaqlarım. Deyirsən o 95 kilonu hara dartıb aparmısan. Əsas bu daşlar qutarsın. Həqiqətən adam çox çaşır. Deməli Amar qardaş bizim tur rəhbərimizdir. Gətirib bizi gəzdirdi bu dağları, bu çətin yerləri. Gecə ilə başımızı alladı, alladı. 5 dəqiqə qalıb, 5 dəqiqə qalıb. Çıxartdı, axıdıb gördük. Hər çıxanda da deyirdi ki, narratomu yarım saat qalıb, yarım saat qalıb. Biz düz oradan düşmüşük, yuxarıdan. Oradaydıq, yəni ən yüksək yerində. Bir də bu mənzəriyə baxın da. Möhtəşəmdir. Bravo Harun sənə, bunu bacardın. Bravo Harun yox, bravo Travel. Bravo Travel'də təşəkkür edirik. Həqiqətən möhtəşəm bu mənzərələri gəlmək, görmək. Həqiqətən bir başqa. Sina dağı 2285 metr hündürlükdədir. Məhz Sina və ya Tur dağında Musa Peyğəmbər Allah Azza və Cəllə ilə danışmışdır. Və Musa Peyğəmbərə 10 əmr adlanan lövhələr verilmişdir. Bir yarım saatdir biz düşürük. Hələ dağın yanındayıq da. Hələ bizə indi də dedilər ki, 1 saat 20 dəqiqə var ki, tam düşək qutaraq. Əsas olsun ki, çıxanda çətin olur bu yolları. Amma belə rahat düşmək. Bu rekordumuz idi də, Sadiq, hələ kilik. Həqiqi Sina dağı haqqında bir çox teoriyalar var. Ancaq ən güclü dəlillər, əsl Tur dağı olma ehtimalı bu iki yerə məxsusdur. Yəni Misirdə bizim qalxdığımız bu dağ və Ərəbistandakı Cəbəl Əl-Ləvs. Orada da 5 dollarlıq tualet görürük, gözəl, abu-havalı. Təbiət mənzərələrini seyr eləyə, artıq çəkilərindən azad olmağın dediyim kimi başqa zövqlər var. Görürsünüz, bu taxtaları da qoyurlar ki, güya cəmaat buradan kəsmə zat gedənlər olub. Belə yerlərdən gedib, sonra dombalaq aşırlar. Yəni taxta xəbərdarlıqdır ki, abıdan düşmək olmaz. Təptəzə gül kimi krasovkalarım almışdım, pis günə qaldı. Biz hələ də düşürük, 1 saat 20 dəqiqə olub. Olar ha. Eşimiz çıxıb. Ayaqlarımı da istəyirəm, o vəziyyətdəyik. Baxın Musa dağı bizdən, orada onun təpəsində idi, burdan vabşim qəribə görsənir. Danışmağa taqət qalmayıb, qardaş. Nəhayət gəldiyimiz o Katarina monastırında olduğu yeri görürük, qarşımızdadır. Oradan başlamışıq elə yavaş-yavaş gəlməyə. Ümumiyyətlə nəzərə oza çatdırım ki, kitab əhli elə düşünür ki, Habu dağı qalxıb, günün çıxmağını izlədinsə bütün günahların bağışlanır. Burada müqəddəs Yekaterina monastırıdır. Sina dağının ətəyində yerləşir. Tövratda yer alan bir rəvayətə görə, bu manastırın tarixi Həzrəti Musanın dönəminə dayanır. Dediklərinə görə, bu manastırın yeri İsrail oğullarının Misirdən çıxarkən oturub istirahət etdikləri yerdir. Digər bir rəvayətə görə, Musanın əleyhissələm 10 əmri aldığı bölgə olduğu üçün Yahudi və Xristiyanlar tərəfindən müqəddəs sayılır. Söylədilər ki, bu ağac məhz Musa Peyğəmbərin odu görüb Rəbbi ilə danışdığı məkandır. Bu ağacı çıxardı başqa yerdə əkəndə bitmir, yalnız burada bitir. Və ilin bütün fəsilləri yaşıldır. Bir də vallahi bilmirəm nə idisə sanki burada bir dejavu yaşadım. Sanki buranı yuxuda görmüşdüm. Dediklərinə görə bu quyu isə Musa Peyğəmbərin Mədiyənə gələrkən xanımlara kömək edib, qoyunlara su verdiyi quyudur. Doğrusunu Allah bilir. Ümumiyyətlə Misir çox qədim bir şəhərdir. Burada İslam və bir çox digər dinlər mövcuddur. Sadəcə keçmişdən qalan izlər, piramidalar və piramidaların hələ də kəşf olunmayan bir çox sirlərini gördükdə Qurandan bir ayəni xatırladım. Məgər onlar yeryüzündə gəzib dolaşaraq, özlərindən əvvəlkilərin aqibətinin necə olduğunu görmədilərmi? Onlar bunlardan sayca daha çox, daha qüvvətli idilər və yeryüzündə daha çox iz qoymuşdular. Müvəffəq olduqları onlara bir fayda vermədi. Mənəm deyən insanların nə hala düşdüklərini gördükdə bu ayəni daha gözəl anladım. Əblə dəyəli izləyicilər, nəhayət videomuzun sonuna gəlib çıxdıq. Bizə dəstək üçün kanalımıza abunə olub, videoları like eləməyi unutmayın. İnşallah növbəti videolarda görüşərik. Hə, bir də yadımdan çıxmışdı. Misirdə Habu nə mağazadısa, bildilər ki, tanınmış YouTuber Xızadıq bizə şirniyyat hədiyyə elədilər. Xahiş elədilər ki, öz səhifənizdə paylaşarsınız. Mən də dahi söz vermişəm. Obşim, paylaşdım.